Bakı 26 fevral. Bu il ermənilərin Azərbaycanın Xocalı şəhərində törətdiyi soyqırımın 31 ili tamam olur. 1992-ci il fevralın 25-dən 26-sına keçən gedə Ermənistan silahlı qüvvələri tərəfindən Rusiyanın 366-cı multu atıcı alanı iştirakçı ilə Xocalı şəhərini işğal edərkən etrik Azərbaycanlılara qarşı törədilmiş soyqırımdır. Dağlıq Qarabağ münaqişəsinin ən dəhşətli hadisələrindən biri də Xocalı soyqırımıdır. Bu soyqırım nəticəsində Azərbaycan xalqı minlərlə şəhid vermişdir. Mühasirə alınmış şəhərdə təqribən 2500 nəfər Xocalı sakini Ağdam rayonunun mərkəzinə çatmaq ümidi ilə şəhəri tərk edirlər. Bir gün içində yer üzündən silinmiş şəhərdən 2500 Xocalı sakinindən 613 nəfəri düşmən güdəsinə tuş gələr qətliamın qurbanı oldu. Bu soyqırım nəticəsində 63-cü uşaq, 106-cı qadın, 70-ci qoca və qarı olmaqla 613 nəfər qətlə yetirilib. 8 ailə tamamilə məhv edilib. 25 uşaq hər iki valideynini itirib. 130 uşaq isə valideynlərindən birini itirib. Düşmən gülləsinə tuş gəlib yaralanan 487 nəfərin içərisindən 76-sı uşaq idi. 1275 Xocalılı əsir, 150 Xocalılı isə itkin düşmüşdür. Allah şəhidlərimizə rəhmət eləsin. Məndən küsdü soyadım, namərd olsun qoy adım, səni necə oyadım, layda Xocalı layla, kədər düşdü payına, səndən çətin yayına, hay vermədi çayına, layla Xocalı layla. Bu torpağın canısan, selə dönmüş qanısan, sən kimin qurbanısan, layla Xocalı layla. Xocasan xocan hanı, cavansan qocan hanı, tüstülü bacan hanı, layla Xocalı layla. Çıxmağa yol olmadı, qucmağa qol olmadı, üzməyə sal qalmadı, layla Xocalı layla. Güneş necə yanırsan, necə alovlanırsan, yer niyə dolanırsan, dayanıb sükutladır. Dərk et bu fəlakəti, görünməz müsibətdi, Xocalı müsibəti. Yerdə qalsa belə qan, əl üzülər dünyada, məğrurdur Azərbaycan. Qoca cavan baxmadılar, Allahdan da qorxmadılar, neçə cana sadılar, can Xocalı, can Xocalı. Əsir düşdü ana bacı, bu dünyada böyük acı, hamımızın bir möhtacı, sən olasan can Xocalı. Tuz bastılar yarama, laylay Xocalı laylay, düşdü güllə borana, laylay Xocalı laylay. Daş üstə daş mı qaldı, salamat baş mı qaldı, gözündə yaş mı qaldı, laylay Xocalı laylay. O fevral gecəsi şaxtalı bir gün, əsası qoyuldu ən böyük sülün, Xocalı qorxunu, Xocalı hüznü, vətən ağrısıdır bu matəm günü. Dünyada heç belə qırğın olarmış, İnsan da insanı parçalayarmış. Düşmən bu cür açdı öz iç yüzünü, tanıttı dünyaya onlar özünü. Qocaya, cavana, hətta körpəyə aman vermədilər heç bir ürəyə. Onların bayrağı o gün düzəlmiş, süngüyə keçilmiş körpələr imiş. Həm anaq, anlayaq, unutmayaq biz, dünyada yaransın qara himnimiz. Xocalı qırğını, Xocalı hüznü, vətən ağrısıdır bu matəm günü.